eller uzun o yar yar. Sinəsindən arpa çayın qucağından aras keçər hansı məkandır? O Naxçıvandır, Nəxşi cahandır, Azərbaycandır. O Naxçıvandır, ay balam, Nəxşi cahandır, Azərbaycandır. Sinəsindən arpa çayın qucağından aras keçər hansı məkandır? O Naxçıvandır, Nəxşi cahandır, Azərbaycandır. O Naxçıvandır, Nəxşi cahandır, Azərbaycandır. Keçdi bahar, gəldi anam, gözləriyle alma bir an. Geçti bahar, geldi bahar, eyledim sen alma bir an. Oyar beni sevgi payım, onsuz ötmez günüm ayım. Oyar benim sevgi payım, onsuz ötmez günüm ayım. Benim yarım şirin bir olsun gerek, yar yar qədrim bilen olsun gerek. Benim yarım şirin bir olsun gerek, yar yar qədrim bilen olsun gerek. İşik senin de balam ay bunu, sözlemişsen işte balam ay bunu. Tanılsan işte balam boynunu, Esterxana ki ben geleyim bunu. Gözlemsen eyler beni ay bunu, gözlemsen eylemsen ay bunu. Eşlemsen ama güven gelin ay bunu, eşlemsen güven gelin ay bunu. Tanılsan işte balam ay bunu, şuvaları şuvaları. Minnətdarlıq sizlərə dostlar. Çox sağ olun. Oynamayan kollektivlər var. Onlara yer alaq. Bəyimizin əskər yoldaşlarını bura dəvət edirəm. Bəyimizin əskər yoldaşları. Zəhmət olmasa xahişim budur. Biraz tez gələk. Bəyimizin əskər yoldaşları. Dostlar, haradasınız? Biz sizi görək burada.
Ha, gel de kardeş. Gelmək lazımdır. Necəsiz? Gözəl günlərdə görüşək. Xoş gəlmisiniz. Neçənci illərə təsadüf elədi? 2012, 2013. Bu bizim... Gəlin bura dostlar. Seymur gəl. Əzim sən də gəl. Əskər Bu yoldaşlar. bizim vətən müharibəsinə qədər olan illərimiz idi. Bilin ki, həmin illər ən çətin illər olub. Çünki bizim bu dostlarımız, gəl bura, gəl. Biz bütün bunların hər birini bizim qardaşımızın oğlu, qardaşımızın yadigarı Seymurun vasitəsilə hiss edirdik. Və onun əskər yoldaşlarını xüsusilə niyə görə dəvət edirik? Çünki onlar Azərbaycan torpağının qorunması naminə ən çətin illərində, ən çətin günlərində hətta bizim milli qəhrəmanımız Mübariz İbrahimovun şəhid olduğu o illərin ardınca həmin o postları qorumaq naminə orada hərbi xidmətdə idilər. Onlar çox çətin günlər yaşadılar və bu çətinliklərdən keçərək artıq bir dostluq, bir qardaşlıq, ömürlük bir yadigar həyat yaşadılar. Və bugün də hər birinin ən gözəl günündə əskərlik xatirələri o deməkdir ki, hər biri o çətinlikləri görərkən arzulurdular ki, gözəl günlərimizi görmək nəsib olsun. Çünki bu insanların hər biri vətən uğrunda şəhid olmaq naminə o torpaqları qoruyurdular. Əgər qismət olurdusa, onlar bugün bu gözəl günləri yaşayacaqdılar. Və bu gözəl qardaşlarımıza, bu igid qardaşlarımıza bu gözəl günü qismət oldu. Zəfərimiz qismət oldu. Allah sizi var eləsin. Vətənimizin keşiyində dayanan hər bir insana ayrılıqda təşəkkürümüzü bildiririk və istəyərdim ki, hal-hazırda sizin də gözəl arzularınızı, təbriklərinizi eşidək, rəqsinizi görək, onun ardınca isə digər qonaqlarımıza da söz verəcək. Çünki toyumuzun gedişatında ən gözəl arzularla iştirak edən bir çox insanlar var. Amma ən əsası bizim dəyərli igid qardaşlarımızdır. Elə sizdən başlasaq yaxşı olar. Olar? Buyur. Allah xoşbəxt eləsin. Hizran əmə, Allah sənə can sağlığı versin. Belə övlad böyütmüsən. Andol Allah həqiqətən qardaş olub da, Quran and olsun. Əsil əskər olub, əsil dost olub, əsil nə bilim, səngər yoldaş olub. Allah bunu dostluqdan, qardaşlıqdan, övladlıqdan, yaxşı olanlıqdan qismət əski eləməsin. Başıma dönərəm Seymur. Allah səni xoşbəxt eləsin, balalarımın xeyir işləyir, yaşar, öpürəm. Allah xoşbəxt eləsin. İnşallah balaların toyunda iştirak eləyək Allahın köməli ilə. Sən özün böyük qardaş olmuşsan, yaxşı qardaş olmuşsan. Çox böyük qardaş olmuşsan. Çox sağ olun. Deyiləcək nə xoş sözlər var isə hamısı deyildi. Sizə təşəkkür edirik. Biz də çox sevincliyik. Bizim qardaşımızın ən xoş günüdür. Biz burada olmağınızla çox böyük. Olmayanlar da var. Bölük komandirindən kimi hamı bizə bayaqdan zəng eləyib Seymuru təbrik eləməyimizi istəyib. Biz də bir daha təbrik edirik. Yaxşı rəqs eləyərik. Allah xoşbəxt eləsin, təbrik edirəm. Allah qismət eləsə, o gün oyun olsun, övladının toyunda iştirak eləməsini istəsin. Sağ olun. Sağ olun qardaşlar. Buyurun musiqiçilərin yanına. Hə, dostlar, çox sağ olun, var olun. Əskər yoldaşları bizim... Qardaşlar var olsun. Hə, gəl bura, gəl bura. Hamısına can sağlığı arzu edeyim. Gəl, gəl. Gəl bura, gəl bura. Sən bizi buradan qaçırtma. Gəl, rəqs elə. Beyimizin əskər yoldaşlarını rəqs edərək edirək. Bir yerdə gözəl rəqs edirlər. Əhsən, var olasınız.
Teşekkürler. Dostlar var olsun. Sinif yoldaşları var olsun. Rəqs eləmək istəyirsən? Dedin elə Elçibey havası olsun ona göre. Getdik. Ritimler. Ha! Ha! Hey! Hay maşallah. Bizim hərbiçi yoldaşlarımız üçün, bəyimizin dostları üçün ruhani döndərməsi gəlir hal-hazırda və dostlarımız əskər yoldaşları. Hə!
qalasıyam. Ölərəm yaşamayaram ay Bakı sənsiz. Bakıdır məskənim, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam. Bakıda doğmuşam, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam. Bakıdır məskənim, Bakıda qalasıyam. İnsan nəyə lazım, yutsuz vətənsiz. Bülbül nəğməni məz olsa çəmənsiz. İnsan nəyə lazım, yutsuz vətənsiz. Bülbül nəğməni məz olsa çəmənsiz. Ölərəm yaşamaram ay Bakı sənsiz. Bakıdır məskənim, Bakıda qalasıyam. Ölərəm yaşamaram ay Bakı sənsiz. Bakıdır məskənim, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam. Bakıdır məskənim, Bakıda qalasıyam. Bütün Bakılı balasılarına eşq olsun. Bakılı balasıyam. Rəqs edən dostlarımıza var olasınız deyirəm. Hicran, Hicran, ay Hicran, əziz qardaşım. Bilirsən də, mən qardaş kimi qəbul edirsən də, düzdür. Mən sənin dostlarına, sənin adına gələn hamıya sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olasınız. Rəqslərinizə görə minnətdarıq. Və əlbəttə ki, bugün burada iştirak eləməyimizin əsas səbəblərindən biri də Əsədovlar ailəsinin bu gözəl Hicran qardaşımı boya başa çatdıran anamızın yanındayıq. Onun ruhu bugün buradadır. O ən gözəl arzularla həm nəvələrini, həm övladlarını böyütdü. Min bir əziyyətlə böyütsə də, biz bugün o əziyyətləri heç bir zaman unutmadan buradayıq. Övladın xoşbəxt olsun. Nə ki arzuların varsa Hicran, yerinə yetsin inşallah. Və mən böyük məmnuniyyətlə istəyərdim ki, hal-hazırda tortumuz gəlsin. Çünki bəyimizlə gəlimizin şərəfini hazırlanmış ən gözəl mərasimlərdən birini fotoqrafımızdan xahiş edirik. Fotoqraf, əziz dostumuz, haradasınız? Oxunsun nəğməmiz gərək sevgilim, qalmasın yarımçıq dilək sevgilim, hər anın dəyərin dilək sevgilim, səninlə bu tortu bölək sevgilim, mənim sən bugündən demək sevgilim. Yar olsun koy bize felek sevgilim, beraber bir ömür Dostlar, sürey sevgilim. hal-hazırda bir xatirə şəkli çəkilsin. Bu tortu Fotoqrafımızın tapılmağı bizim üçün böyük bir uğurdur. dokunsun ellerin, Sağ olun. ellerime yar baksın o gözler. Bəyimiz gəlimizdən xahiş edirik. Buyursun tortun yanına. Bitsin Bugün ən gözəl arzularla toy gecəmizin şirinisi gətirəcək. İlham əmi, gözün aydın olsun. Bugündən tək mənim sən gönlüm. Gel bugün bu tortu bölək sevgilim. Gel bugün bu tortu bölək sevgilim. Seymur, Fidan, hayatınızın güzel günü mübarek olsun. En güzel anlardan biri tort merasimidir. Biraz musikinin sesini alaq. Niye göre musikini almağınızı xahiş elədim sizdən, əziz qardaşım? Çünki mən əvvəldə qeyd edirəm ki, arzuların həyata keçdiyi, yeni arzuların yarandığı gündür. Və bugün ən gözəl arzularla mən Hicranı bura dəvət edirəm. Fəxrəddin müəllim, qardaş, gəl bura, gəl. Vüsalə bacı, Sarı xanım. Vüsalə bacı, Sarı xanım, gəlin. Ay bacı, gəl.
Vüsalə bacı, gəl anam. Gəl, Fəxrəddin qardaş, Vüsalə bacı. Deməli, mən əvvəldə vurğuladığım kimi, arzular çin olur, yeni arzular yaranır. İndi bəlkə də unutmuşsunuz, bəlkə də xatırlamazsınız, amma mən gözəl xatırlayıram ki, mənim həm Seymur qardaşımın hər ad günündə, həm övladlarımızın ən ad gözəl günündə nə arzulayırdıq? Ad günündə tortunu kəsəndə deyirdi ki, o gün olsun ki, toy şirinindən dadmağı Allah bizə nəsib eləsin, düzdürmü? Bax, bugün Tanrının bizə bəxş etdiyi ən gözəl günlərdən biridir. Ona görə də əzizim qardaşım Fəxrəddin qardaş, gözün aydın olsun. Hicran qardaşımıza onsuz da bütün arzularımı deyirəm. Sara bacıma da deyirəm, Vüsalə bacım, gözün aydın olsun. Və ona görə də mən böyük məmnuniyyətlə istəyərdim ki, hal-hazırda ən gözəl arzularla bu toy şirininizdən kəsin, dadın. Amma yeni arzular nə deməkdir? Övlad payından, sizsə nəvə payından dadasız deyərək yeni arzular yaranır. Və mən böyük məmnuniyyətlə istəyərdim ki, bütün qonaqlarımdan, əziz bacılarım, necəsiz? Bir ürəkdən alqışlayaq mı bəyimizlə gəlinimizi? 3, 2, 1, bu gözəl şirinimizi kəsək, dadaq. Bizim bu gözəl gecəmizdə xidmətçimiz, gəl, əzizim, xoş gördük səni. Bu gözəl şirinidən datsınlar. İndi təbrik eləyərək sizi Seymur, gözlə. Bizim ən özəl qonağımız var. Bilirsiniz ki, Əsma bizim ürəyimizdir. Ona görə də onun xüsusi bir tortunu təqdim edəcək. Buyur. Gözəl. Ürəkdən alqışlayaq. Seymur götür. Seymur. Fidan, gələ, sənə də verəcəyik. Oradan Fəxrəddin müəllim, gəl bura görüm, gəl. Mənim qardaşım bura gəl. Hicran. Hara getdi Hicran? Hicran, gəl bura qardaş. Qardaş, bu toylarda gedmək olmaz, dostlar bildik. Əla, dostlarla sabah da görüşəcəksən. Bugün həyatda bir dəfə yaşanır. Gəl bura. Öz övladlarınızın, arzusunda olduğunuz günü yaşadığınız övladların şirinisindən niyə dadmayasınız? Niyə? Buyurun. Allah xoşbəxt eləsin. İndi götürün, özünüz götürün. Mənim burada Sara bacımla Vüsalə bacım var. Heç onları mən yaddan çıxardaram. Heç qoyaram ki, mənim analarım, mənim bacılarım yaddan çıxsın. Aferin, bravo, gürültü alqışlar gəlsin. Gözəl gününüz, toy gününüz mübarək olsun deyirik. Bəyimizin şirinisini bizim burada verəcəksiniz. Təşəkkürlər, çox sağ olun. Bunu aparaq.
İndi istəyirsiniz qalın, istəyirsiniz əyləşin, özünüz bilərsiniz. Amma bəyimizlə gəlinimiz gözəl bir rəqs eləyəcək. Artıq bu gündən etibarən Seymur Fidan xanıma həyatımın qadınısan deyəcək. Bir ömür boyu ən əsası odur ki, bir-birinizi anlayın. Nə olmağından asılı olmayaraq bir-birinizi düşünün. Bir-birinizə güzəştə gelməyi bacarın. Bu zaman ailə olur. Hər cür ailə yolunda çətinliklər olacaq. Amma ən əsası sizin sevginiz, böyüklərimizin xeyir duası, onların məsləhəti sizi bütün çətin yollardan çıxardacaq. Seymur, biz bu yolları 20, 25 il, 30 ildən artıqdır ki, keçirik. Bizim dəyərli qardaşımız Fəxrəddin müəllim, Hicran müəllim sizi ən gözəl arzularla böyütdü. Hər sizin gözəl gününüzdə gözəl arzular qurdu. Fəxrəddin öz gözəl qızı üçün bilirsən nə qədər gözəl arzular qurdu. Onun ən çətin günündə onun yanında oldu, onun dayağı oldu. Amma bu gündən Fəxrəddin onu sənə etibarlayır, əmanət edir. Əmanətə sədaqətli olmaq sənin borcundur. Çünki bu bir əmanətdir. Onu göz bəbəyi kimi qorudan Fəxrəddin müəllim, Vüsalə xanım var ki, artıq sənə etibarlayırlar. Sənə özləri kimi güvənirlər. Ona görə də bizim bacımızı, gəlin bacımızı göz bəbəyi kimi qorumalısan. Sənə xoşbəxtlik arzulayıram. Sən dəyərli bir ailədə böyümüsən. Sən gözəl bir ailədə böyümüsən. Sən zəhmətlə böyüməyin nə olduğunu anlayan bir ailədə böyümüsən. Ona görə bilirəm ki, Fidan bacımız da sənin üçün göz bəbəyi olacaq. Həmçinin də bizim ailəmizin ən gözəl gəlin bacısı olacaq. Sənə xoşbəxtlik arzulayıram. Əziz qardaşım, gözün aydın olsun. Çox sağ olun deyirik. İndi isə bəyimizlə gəlimizin gözəl rəqsini istəyərdik ki, bütün qonaqlarımıza təqdim edək. İstəyirsiniz Vüsalə xanımla rəqs eləyin. İstəyirsiniz əyləşin, özünüz bilərsiniz. Seçim sizdədir. Amma bugün mənim qardaşımın balasının, Seymur qardaşımın, Fidan qardaşımın, Fidan xanımımızın ən gözəl günündə onların nənəmizi unutmuruq, nənə. Gəl, ay nənə. Gözün aydın olsun. Nənə, elə bu ən şirin anlarda bir xeyir duanı səsləndir. Amma Oğullu qızlı olsunlar, yarayanlardan olsun. Biri birinin sözü, biri birinin boğazına geçsin. Ömürlü yaşasınlar. İllərin ən gözəl sözlərindən biridir. Bir-birinin sözü, bir-birinin boğazından keçsin. Budur. En büyük arzudur ki, həmişə biri birinin sözü, biri birinin boğazına. Deməli, sən nəvə toyu görürsən. Allah sənə nəticə toyu görməyi nəsib eləsin. Sənin başına dönərəm. Toyları olmayıb, baba. Olsun da, olsun, olsun. Mən də gələcəm, narahat olmayın. Mən də özümə uzun ömür arzulayıram. Çox sağ olun. Alqışlar gəlsin və bəyimizlə gəlimizin gözəl rəqsini, həyatımın qadınısan rəqsi ilə bəyimizlə gəlimizin rəqsini sizə təqdim edirik. Bütün qonaqlarımızdan xahiş edirik, kənara çəkilsinlər. Ürəkdən alqışlayaq bəyimizlə gəlimizi. Yanıma gözləyirəm gəl əzizim ver Əlini mahnımız səslənir bizim bax Gözlərimə tək səni görsün gözüm Gəl yanıma gözləyirəm gəl əzizim ver Əlini mahnımız səslənir bizim bax Gözlərimə tək səni görsün gözüm Bir ömür boyu istərəm səni Tək mənim ol, hər şeyim ol, can yoldaşım Xoş günümdə də, dar günümdə də Tut əlimi, sar belimi, can yoldaşım
göre sen harda olsan gelirim yanında olmak için. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Vermişsən mənə, bu ürəyim əmanət olsun sənə. Biz sevgimizi yaşadacağıq yenə. Bir ömür boyu istərəm səni, tək mənim ol, hər şeyim ol, can yoldaşım. Xoş günümdə də, dar günümdə də, tut elimi, sar belimi, can yoldaşım. Ben sana göre könlümü kurban vererem yanında olmak için. Ben sana göre sen harda olsan gelirim yanında olmak için. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Kalbime yazdım adını, hayatımın kadını, sen benim göz bebeğimsen. Teşekkürler. Minnettarıq. Bəyimizlə gəlimizi ürəkdən təbrik edirik. Və bütün qonaqlarımızı ürəkdən alqışlayırıq. Bəyimizlə gəlimiz meydanda qalacaq. Bütün qonaqlarımızla öz sevgilərini bölüşən insanlara minnettarım. Çox sağ olun ki, sevgilərinizi bölüşdünüz. Və Ayxan, mənim qardaşım, necəsən? Mən fəxrim. Sən bilirsən ki, uzun illərdir mən səni çox istəyirəm. Uzun illərdir bir tanışıq. Gəl, yanıma gələ bilərsən. Gəl. Bir yerdə gəl. Tək olmaz. Dostlar, işıqlarımızı yandıraq zəhmət olmasam. Bizim burada Azərbaycan teatrını, incəsənəti ilə bağlı insanlarımız, xalq artistlərimiz, əməkdar artistlərimiz, dəyərli sənətkarlarımız çoxdur. Amma idman sayəsində adını idman tarixinə şərəfli yazdıran insanlar azdır. Onlardan biri mənim dostum, mənim əzizim Ayxandır. Ayxan bugün burada görməyim mənim üçün bir gözəl qürurdur, gözəl hissdir. Ayxan, xoş oldu səni görməyim, mən təsadüfən səni gördüm, özün bilirsən. Amma buna baxmayaraq səni uzun illərdir tanıyıram və çox sağ ol ki, öz vətənə olan sevginlə, Azərbaycan idmanına olan sevginlə, Azərbaycan bayrağını, Azərbaycan himnini dəfələrlə səsləndirmişsən. Buna görə sənə sonsuz təşəkkürlərimi bildirirəm, var olasan. Və mən səndən bir xahişim var. Mənim qardaşımın yanına gəl, amma gəlin bacımız da yanında olsun da, çox da uzağa gelməsin. Sənin bir təbrikini eşitmək istəyirəm, sonra digər təbriklər də olacaq. Çox sağ olun, var ol qardaşım. Allah xoşbəxt eləsin. Divan da öyrə, divan gör olsun, qaldır. Allah xoşbəxt eləsin, çox söz deməyəcəm. İnşallah ballarınızın xəbərini eşidək. Sağ olun, var olun. Ayxan, var olsan əzim, çox sağ ol. Minnətdarım gözəl arzularına görə. Bugün Ayxan mənim kimi də, yəni ailə üzvü olaraq buradadır deyə. Hal-hazırda mən bəyimizlə gəlimizin yanına Ayxan istəyərdim ki, Azərbaycan mədəniyyətinin, incəsənətinin inkişafında xidmətləri olan, Azərbaycan incəsənətinə, mədəniyyətinə töhfələr vermiş insanı dəvət edeyim bura. İlk növbədə bugün biz burada həm Azərbaycan Respublikasının əməkdar artisti,
həm Rusiya Federasiyası, Kalmıkiya Respublikasının əməkdar artisti, prezident təqaüdçüsü, Azərbaycan Dövlət Milli Gənc Tamaşaçılar Teatrının Həmkarlar İttifaqının sədri, hər zaman böyük sənətkarlarımızın diqqətini saxlayan, hər birimizin dəyərini bilən, çox dəyərli əziz dostumuz İlham Əsədovun ailəsinin gözəl gündəyik. İlham, səni bura dəvət eləmək istəyirəm, sən bizim fəxrimizsən. İllərdir ki, səninlə, sənin ən yaxşı arzularınla, ən yaxşı əməllərinlə səninlə fəxr hissi duyuruq. Bugün sənin ailənin gözəl günündə, sənin qardaşının, elə bizim də qardaşımızın, övladının gözəl günündə sənin yanındayıq. Allah səni var eləsin. Bugün Azərbaycan Dövlət Milli Gənc Tamaşaçılar Teatrının direktor müavini Kəmalə xanım Seyidova başda olmaqla bütün yaradıcı heyətimiz buradadır. Bizim dəyərli sənətkarlarımız, xalq artistlərimiz, əməkdar artistlərimiz, Azərbaycan teatrının inkişafında xidmətləri olan insanlar buradadılar. İllərini Azərbaycan mədəniyyətinin inkişafına həsr etmiş insanlar buradadılar. Naibə xanımın xüsusi nömrəsi ilə biz onu salamlasaq da, mənim əzizim, dəyərlim, xalq artistimiz Nübar Novruzovanı burada görürük. Nübar xanım başda olmaqla Qəmər xanım, Şəfəq xanım buradadır. Onun ardınca Mehriban xanım, Nəsibə xanım buradadılar ki, onların hər birinin yaratmış olduğu və xatirəmizdə qaldığı çox gözəl obrazlar var. Onların ardınca bizim Nuridə xanımımız, Mehriban xanımımız, Ayla xanımımız, Xəyalə xanımımız, Simadan az danışacağım. Sima xanımımız həm bizim teatrımızın aktrisası olmaqla bərabər Fəxrəddin müəllim, həm də 1-ci Qarabağ müharibəsinin iştirakçısı olaraq tarixlərdə qalmış qəhrəman xanımızdır. Bunu az adam bilir. Amma mən bunu hər yerdə deyirəm ki, aktrisalarımızdan da qəhrəmanlarımız var ki, 91-ci ildən etibarən təhsilini yarımçı qoyub, Qarabağda 93-cü ilə qədər döyüşdü, vuruşdu. O indi bizim gözəl sənətkarımızdır. Amma bunu da bilməlisiniz ki, o həm də kişi qeyrətli bir xanımımızdır. Mən hər birinizi dəvət eləmək istəyirəm. Mən bugün burada bizim torpaqlarımız işğaldan azad olunandan sonra Şuşamızda həm bizim Xarı Bülbülümüz, Vaqif Poeziya Gecələrinin quruluşçu rejissoru olmuş, bizim teatrımızda bir çox gözəl tamaşalara quruluş vermiş və həmçinin hal-hazırda da elə tamaşası bitən kimi bu gözəl gündə iştirak edən əməkdar artistimiz, prezident mükafatçımız, fəxrimiz, əzizimiz Nicat Kazımova bura dəvət etmək istəyirəm. Müşfiq müəllim, Anar müəllim, Araz müəllim və bizim bir çox aktyorlarımız Anar Seyfullayev tamaşa bitərək bura gəldilər. Təxminə xanımımız, mənim əzizim, canım, ciyərim Təxminə xanım da bugün buradadır. Və həmçinin digər teatrlardan da, akademik musiqili teatrdan da Sevda xanımımız buradadır, Seva xanımımız, onu da salamlayırıq. Şuşa Musiqili Dram Teatrından Mətanət xanımımız buradadır, onu xüsusi olaraq salamlayırıq. Nicat müəllim, gəlin əzizim, siz gələnə də ki, mən danışmaq istədim. Bizim gözümüzün qabağında böyümüş Seymurun bugün gözəl günüdür. İnşallah dostlar, dəvət eləyə bilməyəcəm, amma deyim, noyabrın 19-unda da bizim gözümüzün qabağında dünyaya gəlmiş. Noyabrın 19-unda da toyu olacaq, Nicat müəllimin oğlunun toyunda olacaq. Yəni, siz təsəvvürləyin biz hansı hissləri yaşayırıq. Gözümüzün qabağında dünyaya gəldi. Noyabr ayının 19-unda da onun toyunda iştirak edəcək. Nicat, gözün aydın olsun. Sən əzizsən, doğmasan və bugün bizim sənətkarlarımız, mənim əzizim Şəfəq xanımla bərabər Qəmər xanımımız buradadır. Hansı ki, Qəmər xanımın gözəl nəğməsi səsləndi. Mən ayağa qalxıb rəqs elədim. Hər biriniz buradasınız. Kəmalə xanım, mən sizi də dəvət etmək istəyirəm. Nicat müəllimin yanına çox xahiş edirəm. Kəmalə xanım, gəlin. Çünki siz bizim teatrımızın direktor müavini olaraq həm də bizim əzizimizsiniz. Bilirsiniz ki, biz sizi direktor müavini deyil də teatrımızın ən dəyərli üzvü,
həmçinin bizim ən dəyərli anamız, bacımız kimi sevirik. Bunu bilirsiniz. Və ona görə də çox sağ olun ki, dəyər verərək buradasınız. Arzularınızı eşidib, istəyərdik ki, kollektivimizi rəqsə dəvət edək. Kəmal xanım, buyurun. Salam, çox hörmətli qonaqlar, bizim dostlarımız. Mən İlham qardaşımı, mənə gəl ki, biz neçə illər səninlə bir yerdə işləyirik, artıq sənin qardaş deyə bilərəm. Bu gözəl bayram münasibəti ilə Sara hardadır, səni təbrik edirəm Sarıçqa, sən başda olmaqla ailəni, xoşbəxt olun uşaqlar. Mən çox sevincli anları yaşayıram indi. Hər sol tərəfimdə də, sağ tərəfimdə də sevdiyim insanlar dayanıb, sizə can sağlığı, oğulu, uşaqlı olasınız. Həmişə bax belə mehriban bir-birinizə baxıb sevinəsiniz. Sağ olun, var olun. Qardaş, xoşbəxt olun. Allah yarayanlardan eləsin. Deməli, bax, bayaqları İlhamı təriflədi Elnur. Yəni, o boş tərif deyil. Həqiqətən düşünürəm ki, siz hər biriniz ailə olaraq, qohum olaraq İlhamla fəxr eləməz. Çünki insan dediyin insan məhz onun kimi olmalıdır. Və sən də onun qardaşı balasısın. Və yəqin ki, bu genetikdir. Başqa cür ola bilməz. Allah sizi xoşbəxt eləsin. Yarayanlardan olasınız. Elnur dedi, şeiri deməyib, mənim üçün saxlayıb. Günəş başım üstdən dağıtdı kəni, yaxında, uzaqda tanıdı məni. Təbiət oxudu bu şah nəğməni, çəmənə, çiçəyə, güllərə alqış, gözəl gəlinimizə, bəyimizə alqış. Allah mübarək eləsin, subaylardan görəsin inşallah. Və mən böyük məmnuniyyətlə istərdim ki, bəyimizin əmisi, amma unutmayın, həm Azərbaycanın, həm də Rusiya Federasiyasının əməkdar artisti İlham Əsədovun gözəl nəğmələri ilə kollektivimizi, xalq artistimiz Nübar xanım başda olmaqla bütün əməkdar artistlərimiz, dəyərli sənətkarlarımızı bu meydana rəqsə dəvət edirik. Səhər tezdən açılanda pəncərə, gözümə görsənir gözəl bir mənzərə. Nazlı yarım su verəndə güllərə, ürəkdən sevinib söyləyirəm mən. Nazlı yarım su verəndə güllərə, ürəkdən sevinib söyləyirəm mən. Ay maşallah, iri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin, ay maşallah. İri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin. Ceyrandan cüyürdən incə yerişin, qəlblərə nur saçır şirin gülüşün. Dodaqları dirildəcək ölmüşü, yanaqlar balla öpməliyəm mən. Dodaqları dirildəcək ölmüşü, yanaqlar balla öpməliyəm mən. Ay maşallah, iri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin, ay maşallah. İri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin. Eşqidən alışan qara gözlərim, dərələri, dağları, yaşıl düzləri. Sənsiz bu dünyanı istəmirəm mən. Dərələri, dağları, yaşıl düzləri. Sənsiz bu dünyanı istəmirəm mən. Ay maşallah, iri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin, ay maşallah. İri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin. Məcnun olub dərələrdə gəzəcəm, ən gözəl gülləri sənə üzəcəm. Oyna ceyran, mən də sənlə süzəcəm, sənə heyran, səni sevməliyəm mən. Oyna ceyran, mən də sənlə süzəcəm, sənə heyran, səni sevməliyəm mən. Ay maşallah, iri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin, ay maşallah. İri-iri gözlərin, yandım ay Allah. İri-iri gözlərin, ay maşallah. İri-iri gözlərin.
gözlerin, yandım ay Allah. İri iri gözlerin, ay maşallah. İri iri gözlerin, yandım ay Allah. İri iri gözlerin. Davam eləyirik Nazlı Yarım. Xəyallarım, gümanlarım, dağım dağım. Bulut kimi guruldayım, yağım yağım. Fikirlərim yaman olub pərəm pərəm. Qərara gəlmək istəmir hələm hələm. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Gəl ömrümün bəzəyi, gəl qaçaq gedək. Bu ölkədən uzaqlara uçaq gedək. Əmim, dayım, xalam, bibim, anam, dədəm. Güdür məni ləpir ləpir, qədəm qədəm. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Denən neyni yersən, intizarım olsa, qaçıb yanına gələrəm, ixtiyarım olsa. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Mənim nazlı yarım, nazlı duzlu yarım, şirin sözlü yarım, gülər üzlü yarım. Oynayırıq, oynayırıq. Muskantlar anı. Muskantlar anı. Mən musiqiçilərimizdən xahiş edirəm, gəlsinlər bura. Bizim çünki teatrımızın özünə məxsus bir rəqs qrupu da var. Və hal-hazırda beylərimizdən xahiş edəcək ki, beylərimiz bir yanda, xanımlarımız bir yanda, aktrisalarımız bir yanda, gəlinimiz, bəyimiz bir yanda ortada dayansınlar. Hal-hazırda gözəl rəqslər başlayır. Nicat mənim, sizin toyunuza da hazırlaşırıq, narahat olmayın. Beləliklə, gözəl bir göstəri ilə başlayaq, sonra davam edəcəyik.
biraz istirahat verir. Ama musiqilərimiz devam edir. Çünkü burada olmasalar da üreyi burada olan sənətkarlarımız var. Söhbət Aygün Kazımova'dan gedir. Üreyi, ruhu genç olanlar buyursunlar gelsinler. Gelmişem yere ben aydan, musikiye çok faydam. Ezedir yeni bir nota, getirmişem yeni moda. Ben size vermişem program, öz zehrini udacak kobra. Ankara danışacak zebra, çünkü ben güzeyim bu janra. Abrakadabra, abra, abra, kadabra, abrakadabra, abra, abra, kebra, abrakadabra. Sanki Everest, ben olayı zirvedim. Sene bura hele tez, ulduzları köhnel mi? Ne de göden yere emmi. Yaratıcılık ölmü, çünkü ışıkları sen mi? Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show business'te bir yandan, SOS. Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show business'te bir yandan, SOS. Işığı yandırsın Edison, hayatım kino, özüm rejisör. Daim ireli, bu değil hele son. Sesim sesinizle unison. Yerine dalga yeni antena, hayatımda her şey şampullena. Nede parolum birden ona, sesim danış mikrofona. Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show business'te bir yandan, SOS. Suallar presse bir yandan, bütün gün stresse bir yandan, show business'te bir yandan, SOS. Kimi tanısın bana hava, peki rahat olsun koyacağım. Koy bir ömürken hadam, peki bozulmasın bana. Gezdim farklı farklı toyları, boş verdim kirli kovunları, kaldırdım göğler kolları, özüm çarası aksını onları. Eğlenirse faydası olmadı, kimi zamanlar bazı kalmadı, değiştirmişem ünlü parmadı, boş vermişem ben onları doğru. Beni kimi tanısın ben hava, peki rahat olsun koyacağım. Koy bir ömürken hadam, peki bozulmasın rahman. Beni kimi tanısın ben hava, peki
hoş geldin otur be şöyle. Bakçı takımlar şekilsin öyle. Kıyakmış ablam bana da söyle. Reggaeton ve pop ya da rock, yaptım hepsini sizden uzak. Kuruldu kankam kurdu tuzak. Daha kaz gelecek lan ne salaksın benim dahil. Zibin bari Gökçeada'ya gel benim dahil. Bir pansiyonda evim gari. Alamadım hala bir Ferrari. Sen yedin nani. Ne olacak evin hali. Dönmüş bir ton film dahil. Ayarladım 5 film tarih. Yerinde dur, o seni bulur ya. Biri olur, ellerin olur ya. Caddede tur, nasıl unutur ya. Konuş otur, eller avutur ya. Sormadım şimdi kimle nerede. Bir şey duymadım ve görmedim. Onu utandıran bu cümlelerde. Gözleri kısılıyor gözleri. Özledim ben seni özledim. قلبي يهو حبي يهو والاحباب جرحوه هم تهنوا فرحوا وغنوا وانا غنيت ظلموه قلبي يهو حبي يهو والاحباب جرحوه هم تهنوا فرحوا وغنوا وانا غنيت ظلموه يا قلبي يا قلبي الواد ده جرحني في قلبي يا قلبي ده حبيبي كان بيزيده وهيرده بص على ايده حبيبي كان بيزيده وهيرده بص على ايده Mən atıram etibarsız və yarımçıq dostlarımı, mənasız mahnılarımı, sigaret paçkalarımı. Atıram səninlə çəkdiyim şəkillərimi. Unut soyuq gecələr deyim sözlərimi. Atıram orijinal CD və DVD disklərimi və yığdığım illərilə qiymətli şeylərimi. Doyuram sevgimi ötən 20-ci əsrdə. Sevgini dondurmaq lazımdır bizə əslində. Münasibət mənfi 40 dərəcə. Münasibət mənfi 40 dərəcə.
gece Burada var şov sonra eğlence Əzzal bala rapdən, qalma dala kefdən Risk et bala basket sənə respekt var bizdən Boş-boşuna deyinmə, kostyum giyin ərinmə Toydasan bugün abalam, ispartivni geyinmə Akşam bugün nişan düyün, yeyiş durma keyfini çək Dostlarımın arasında sən Tony Montana tək Kartejlə asfaltda yazat getsin avtoqraf Çəkir bizi fotoqraf, çək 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 Rəqs edir hər kəs bu gözəl gecə Burada var şov sonra eğlence Rəqs edir hər kəs bu gözəl gecə Burada var şov sonra eğlence Aşktan sonra disco, gətir mini disco Tango, bala mambo, bala dəbdə deyil twist go Amma öncə dayanma, sifariş et yuvanma Mənim trekim sənə yazılı, boş-boşuna dolanma Rəqs et, belə əks et sənə, hər kəs burada heyrandır Yazdır pulu, qarnın dolu, gir meydana məqamdır Dost evlənir, əlləri zəncirlənir Sən isə subay olduğun qədər rəqs et, bala vaxt rəqs edir hər kəs bu gözəl gecə Burada var şov, sonra eğlence Rəqs edir hər kəs bu gözəl gecə Burada var şov, sonra eğlence Sonra eğlence Come on everybody, clap your hands. Oh, you're looking good. I'm gonna sing my song. It won't take long. We're gonna do the twist and it goes like this. Come on, let's twist again. Like we did last summer. Yeah, let's twist again. Like we did last year. Do you remember when things were really humming? Yeah, let's twist again. Twist the time is here. Round and up and down we go again. Oh baby, make me know you love me so. Then twist again, like we did last summer. Come on, let's twist again, like we did last year. Twist, Who's that flying up there? Is it a bird? No! Is it a plane? No! Is it the twister? Yeah! Twist again, like we did last summer. Come on, let's twist again, like we did last year. Do you remember when things were really humming? One, two, three, four, five. Everybody in the car, so come on, let's ride to the liquor store around the corner. The boys say they want some gin and juice, but I really don't wanna be a buzz like I had last week. I must stay deep, cause talk is cheap. I like Angela, Pamela, Sandra, and Rita. And as I continue, you know they're getting sweeter. So what can I do? I really bag you, my lord. To me, flirting is just like a sport. Anything fly, it's all good. Let me jump in and sing in the trumpet. A little bit of Monica in my life, a little bit of Erica by my side, a little bit of Rita's all I need, a little bit of Tina's what I see, a little bit of Sandra in the sun, a little bit of Mary all night long, a little bit of Jessica, here I am, a little bit of you makes me your man.
sevgilim bir kız bir oğlanındı. Başıma benden ayazade bir kız bir oğlanındı. Başıma benden sevgilim bir kız bir oğlanındı. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıda doğulmuşam, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıdır məskərimiz, Bakıda qalasıyam. İnsan nəyə lazımdır yutulu vətənsiz, bülbül nəğmə deməz olsa şəbənsiz. İnsan nəyə lazımdır yutsuz vətənsiz, bülbül nəğmə deməz olsa şəbənsiz. Ölərəm yaşamaram ay Bakı sənsiz, Bakıdır məskənim, Bakıda qalasıyam. Ölərəm yaşamaram ay Bakı sənsiz, Bakıdır məskənimiz, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıdır məskənimiz, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıdır məskənim, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıda doğulmuşam, Bakıda qalasıyam. Bakılı balasıyam, Bakılı balasıyam, Bakıdır məskənim, Bakıda qalasıyam. Teşekkürler, minnettarıq değerli dostlarımıza, minnettarıq hər birinizə. Dəyətallıq bugün burada iştirak edən bütün qonaqlarımıza. Həm mənim Hicran qardaşım, Hicran, Fəxrəddin qardaş, ay Fəxrəddin qardaş, gözün aydın olsun. Gəl əzizim, gəl. Bu atalara əvvəldə bir dəfə söz verirlər, bir xeyir-dua səsləndirir, ondan sonra atalar qalır kölgədə. İndi bəyin atası bilirik ki, biraz xoşbəxtdir. Evinə gəlin gətirir. Yox, bildim. Evinə gəlin gətirir. Amma bizim gözəl balalarımızın, mənim də qız oğladım var. Allah mənə də qismətləsin inşallah. Onun gözəl gününü görüm. Biz bilirik ki, qızlar biraz atalara bağlıdırlar da. Atalar da qızlara bağlıdırlar.
min bir arzu ilə, min bir çətinliklə böyütmüsən. Allah onu min budaq eləsin, xoşbəxt eləsin. Hamının balasının xoşbəxt olmağını arzulayırıq. Bizim ocaq zəhmətkeş ocaqdır. Bizim ocaq, yox, təbii ki, indi Fəxrəddin qardaş, elə bilmə ki, biz özümüzü tərifləyirik, sizi kölgədə qoyuruq, yox. Yəni, bizim ocağımız da zəhmətkeşdir. Min bir əziyyətlə övladlarımızı gözəl günə gətirib çatdırmışıq. Min bir əziyyətlə onların gözəl gününü görmək nəsib olub. Sənin dostların var olsunlar. Sənin qohumların var olsunlar. Sənin ailə üzvlərin var olsun. Sənə dəyər verib bugün bura gələn qonaqların var olsun. Çox sağ olsunlar. Hicran, gözün aydın olsun əziz qardaşım. Sən bizim fəxrimizsən. Səninlə bərabər sənin qardaşın İlham Əsədov təkcə sənin yox, ailənin yox, Azərbaycanımızın, Rusiyamızın fəxridir. Çünki o Azərbaycanda yeganə sənətkarlardandır ki, təkcə Azərbaycanın deyil, hətta Rusiyanın əməkdar artistidir. Dünyanın hər bir yerində onun həm konsertləri olur, həm gözəl tamaşaları var. O gözəl sənətkarımızdır. Bugün onun ailəsinin gözəl gününə gələn Azərbaycanımızın dəyərli sənətkarları oldu, dəyərli qonaqları oldu. Bugün Sara bacımızın ailəsində gözəl bir gündür. Sara bacı, gözün aydın olsun. Sənə, sənin kollektivinə dəyər verdiyi üçün, gəldikləri üçün minnətdarlığımı bildirirəm. Həmçinin mənim əziz bacım Vüsalə bacı, gözün aydın olsun anam. Övladın xoşbəxt olsun. Bütün gələn qonaqlarına çox sağ ol deyirəm. Hamı nə arzular var idisə mən Etibardan onu xahiş elədim ki, nə arzular varsa canla başla yerinə yetirsinlər. Etibar, gəl yanıma əzizim. Mən sənə, sənin simanda dəyərli musiqiçilərimizə təşəkkürümü bildirirəm ki, hamının istəyini canla başla yerinə yetirdin. Var olasan. Bizim ailəmizin, yəni hər iki ailə bizim ailəmizdir. Gözəl keçdi. Minnətdaram. Mənim Ayxan qardaşım bugün buradadır. Azərbaycanımızın idman fəxri olan Ayxanı gördüm. O bizim fəxrimizdir. İcazənizlə, əziz ağsaqqallarımız, ağbirçəklərimiz, Fəxrəddin müəllim, İcra müəllim, hər gözəl günün bir başlanğıcı olduğu kimi bir sonu da olmalıdır. Gözəl arzularla başladım. Həyatları bundan sonra başlayacaq. Amma bugünün özəlliyi nədir? Bugün arzular, dualar, ən xoş arzular bəyimizlə gəlinimiz üçün səslənir ki, gələcək yolları işıqlı olsun. Gələcəkdə üzləşdikləri hər bir çətinlikləri bugün deyilən hər bir arzu ilə dəf etsinlər. Ona görə də icazə verin ki, bugünkü günümüzü yekunlaşdıraraq onları xoşbəxt dolu evlərinə yola salaq. Və odur ki, əzim Seymur, əzim Fidanımın, gözəl gününüz mübarək olsun, xoşbəxt olun. Hal-hazırda sizi o kürsüdən birbaşa bura dəvət edəcəyik. Buradan isə xoşbəxt dolu evinizə yola salacaq. Amma ən gözəl arzu budur ki, bütün subayların qapısında o vağzalı sədası səslənsin. Səsləndir əziz qardaşım. Var olasan səni. Toy göfərdir, toy incidir. Adətlərdə birincidir. Toy hamının sevincidir. Sevənlər qovuşur bugün deyirik. Gəlib çatıq gözəl bir məqama. İndi bilmirəm, bu gül atılır, gül təqdim oluna bilər kiməsə. Nə istəyirsinizsə onu da eləyə bilərsiniz. Çünki bu gül sizdə də qala bilər. Bu gözəl bir gündür. Subay xanımlarımız varmı? Subay xanımlarımızdan xahiş edirik. Buyurub gələsiz. Hə, gəldi. Keç.
2 nəfər var. Fidan, 2 nəfər var. Gəldilər. Bizim çox dəyərli aktrisamız Şuşa Dövlət Musiqili Dram Teatrının aktrisası. 5 ildir ki, 5 il demeyeyim, 4 ildir ki, Şuşada keçirilən bütün tədbirlərdə iştirak edən əzizim Mətanət Eres buradadır. Əzizim, var olasan. Gözün aydın olsun. Mən xüsusilə Mətanət, musiqiçilərimiz toyumuz başlamadan əvvəl bir Laçın mahnısı ifa etdilər. Onu sənə həsr etdim qəlbimdə. Çünki uzun illər Laçın həsrəti ilə yaşadın, amma Azərbaycanımızın igid oğulları, qəhrəman oğulları, şəhidlərimizin ruhu qarşısında bir daha baş əyərək. Onlar bizə o torpağı yenidən bəxş etdilər və sən də o torpaqda xoşbəxtlik tapdın. Sənə görə mən də xoşbəxtəm. Mənim Sonam, əzizim, Sona bizim uzun illərin dostudur. Sonanı indi bütün televiziya verilişlərində görə bilərsiniz. O sizin öz içinizdir. Mənim üçün Sona başqa bir dünyadır. Sona mərddir, Sona kişi qeyrətlidir, Sona bizim dostumuzdur, Sona bizim əzizimizdir. Və Sona İlhamın ən dəyərli dostlarından biridir ki, bugün burada bir dost olaraq iştirak edir. Ona görə biz onu xüsusi dəvət etmədik. Ailəmizdən də ayırmırıq, amma Sona da bugün gözəl nəğmələrini İlham qardaşımın övladının gözəl günündə həsr etdi. Bu əsl bir dostluqdur. Sona çox sağ ol. Seva gəl. Seva gəl. Seva. Seva bizim əzizimizdir. Akademik Musiqili Dram Teatrının rejissorudur. Bir çox tədbirlər, bir çox seriallar, hamısı rejissoru olaraq Seva xanımdır. Çox sağ olsun, bugün buradadır. Var olsun. Hər biri dəyər veriblər bizə. Bunlar bizim sənət yoldaşlarımızdır və bugün Seymur bilir ki, əmisinin sənət yoldaşları buradadılar. Amma gəlib çatırıq ən gözəl vaxtda. Gülü təqdim eləmək istəyirsinizmi onlara? Yox. Atacaqsınız. Gül atılacaq. Təxminə, əzizim, təxminədən də bir söz deyim, gedim. Bizim bir təklifimiz var. Bayaqdan belə öz elə sənət yoldaşlarımızla icazənizlə təbii ki, bu bir zarafatdır. Biz deyirik ki, elə gülü tuturuqsa, xanımlar hamımız özümüz tutaq ki, bir dəfəli elə Əsədovun özünə ərə gedək. Zavtrıqı birimiz hazırlayaq, abedi birimiz, ucumunda birimiz. Əsədova heç kim gedə bilməz. Əsədov artıq dövlətindir. Mən təxminə səni dəvət edəcəm bura, gəl. Əziz dostlar, Fəxrəddin müəllim, indi icram bilir, mən indi biraz özümüzü sizə tanıtmaq istəyirəm. Bizim bu təxminəmizin gözəl qızı Xanna. Avropa çempionudur, dünya çempionudur. Atıcılıq üzrə Azərbaycanımızın hal-hazırda fəxridir. Onun gözəl qızı bizim gözümüzün qabağında böyüdü. İlhamın gözünün qabağında böyüdü. Biz onun ən gözəl günlərini gördük. Bugün isə çempion anası olaraq biz bununla fəxr edirik. Amma biz onu İlhamdan, hicrandan ayırmırıq. Çünki bizim ailəmizin üzvüdür. Biz onu İlhamın bacısı, bizim bacımız kimi tanıyırıq. Onun övladı da bugün Azərbaycanımızın fəxridir. Azərbaycanımızın bayrağını dünyanın hər bir yerində dalğalandırır. Və mənə elə gəldi ki, yaxın günlərdə artıq Xanna adını hamı eşidəcək. Valla deyim sizə, dünyadır, Gəncədə keçirildi, nə bilim, dünyanın hər yerində birinci, ikinci yer yalnız Azərbaycana məxsusdur, bunun qızına məxsusdur. Və bugün biz onlarla fəxr hissi duyuruq. Bilirəm, yekunlaşdıracağım, narahat olma. Sən tələsirsənsə, sən get. Valla, ver mənə kameranı, sən get, çünki biz sənət adamları valla gözəl kamera işini də bilirik. Tofiq Quliyevdən də, valla, hə? İcazə versən. Sağ ol, çox. Yola salaq, etibar. Hə? Ya tələsirsənsə sən get, amma bugün burada o qədər dəyərli dostlar var ki, mən həm də Fəxrəddin qardaşımla dost oluram, qohum oluruq. Ona görə də bugün Seymurla Fidan bacımızın gözəl günündə hələ gülümüz atılmalıdır. Gəl, 3, 2, 1 deyək, gülümüz atılsın. 3, 2, 1!
Buyur. Hə Fidan. İlham Əsadov təqdim olundu. Təşəkkürlərimizi bildiririk. Çox sağ olun. Gözəl gününüz mübarək olsun. Ailəmizin gözəl gəlini Fidan bacım, gözəl günün mübarək olsun. Təşəkkürümü bildirirəm. Dostlar, var olun. Hər birinizə sonsuz təşəkkürlərimi bildirirəm. Sonda qalanlar bu ailənin ən yaxın dəyərli üzvləridir. Mən sizi özümdən artıq hiss eləmirəm, çünki siz də mənim üçün dəyərlisiniz, qardaşsınız. Var olasınız. Bugün gəldiniz, dediniz, güldünüz, şənləndiniz. Seymur, Fidan, gözəl günün mübarək olsun. Xoşbəxt olun. Arzularınız həyata keçsin. Bütün ən gözəl günlərinizdə yanınızda olaq. Çətin günlər heç vaxt sizin üzünüzə görsənməsin. Xoşbəxt olun. Vağzalını səsləndirək. Sizi xoşbəxt ol evinizə yola salaq ki, operatorımız da rahat olsun. Allah xoşbəxt eləsin. Elnur qardaşımıza eşq olsun. Bir daha güzel gününüz, toy gününüz mübarək olsun. Bütün subaylar olsun.